Prezident İlham Əliyev Azərbaycan Respublikası Müdafiə Nazirliyinin hərbi qulluqçularının, aylıq pul təminatının və dövlət qulluqçu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında sərəncam imzalayıb. Sərəncam Azərbaycan Respublikası Müdafiə Nazirliyinin hərbi qulluqçularının aylıq pul təminatı vəzifəsi maaşlarının orta hesabla 40% həcmində artırılıb. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları istisna olmaqla. Bu sərəncam 2019-cu il sentyabrın 1-dən qüvvəyə minir.